Konferans Ligası'nın playoff mərhələsinin cavab qarşılaşmasında Zirə Ammoniyanı öz meydanında qəbul edəcək. İlk görüşdəki indi qeydə alınan böyük hesablı məğlubiyyət bütün planları pozub. Bəli, küpürlər güclüdürlər, yaxşı komandadırlar, tarixi komandadırlar, amma ilk maçda qeydə alınan hesab, yəni heç cür gözlənilən deyil. Yəni Ammoniyanın ən optimist azarkeşi ilə belə söhbətdə bu hesabın qeydə alınacağını onun dilindən eşitmək mümkün olmazdı. Yəni 6-0 çox böyük məğlubiyyətdir və bunun əvəzini çıxmaq faktiki olaraq mümkün deyil. Yəni mümkün deyil. Ona görə də Zirə bu gün imic maçına çıxacaq. Təsnifat belə deyək, mərhələsini bir major notda bitirmək lazımdır. Dünənləri Qarabağda bu işin öhdəsindən gələ bilmədi. Bəli, Qarabağ daha güclü komandadır, amma onda oynadığı liqada daha güclü idi. Dinamo Zagreb də güclü idi və ona ən çox inandığımız komandamız olaraq Qarabağda belə demək olarsa bir müsbət notlardan, müsbət bir qələbə ilə bu işi başa vura bilmədi. Ona görə də bu yük Zirənin üzərinə düşəcək. Rəşad Sadıqov bu Avrokup mövsümünü çox yaxşı keçirib. Şerifə yəni məğlubiyyət əslində olmamalı idi. Ümumiyyətlə Şerifə məğlubiyyətdən bir dərs çıxartmaq lazım idi. Necə ki Rəşad Sadıqov bunu elədi. Ardınca Slovakiyanın 1904 komandasını məğlub etdilər. Sonra Osijek keçildi. Yəni Avrokubok mövsümünü məhz Ammoniya ilə birinci qarşılaşmadakı hesabı çıxmaq şərti ilə, yəni bir matı çıxmaq şərti ilə Avrokubok mövsümü heç də pis alınmamışdı. Yəni Rəşad Sadıqov formalaşmaqda olan böyük məşqçi olmaqdadır. Böyük məşqçi olmağa doğru addımlar atmaqdadır və bu Avrokubok mövsümünü də heç də pis belə demək olarsa Avrokubok mövsümünə heç də pis nöqtə qoymadı. Yəni, bəli, məğlubiyyət olur, amma bu deməkdir ki, Zirə də Rəşad Sadıqov da çempionata da pis başlamayıblar. Əslində bu mövsümdə də növbəti dəfə uğur qazanaraq Avrokubok zonasına vəsqə qazanmaqla növbəti mövsümdə də uğur qazana, hətta artıq qruplarda oynaya bilərlər. Yəni biz bu cizgiləri, bu sistemi, bu işartını, bu qığılcımı biz artıq Zirədə gördük. Qalır bu sistemi davam elətdirmək, bu işi başlanılan startı verilən işi davam elətdirmək və növbəti mövsümdə uğurlu bir nəticə qazanmaq.